Şamaxı sakininin əqrəb sancıb hadisə bugün axşam saatlarında rayonun 2-ci Cabanı kəndində qeyd alınıb. Kənd sakini 1982-ci il təvəllüdlü Hüseynova Yüziyyə Qulam qızı yaşadığı evdə iş görərkən əqrəb sancıb. O ailəsi tərəfindən Şamaxı rayon mərkəzi xəstəxanasına gətirilib. Hüseynova Yüziyyə ağır vəziyyətdə Şamaxı rayon mərkəzi xəstəxanasına gətirilsə də ona ilki tibbi yardım göstərildi və vəziyyəti ağırlaşdığından paytaxt Bakıya bir sayılı mərkəzi klinik xəstəxananın toksikologiya şöbəsinə göndərilib. Hazırda onun vəziyyəti orta ağır qiymətləndirilir. Mən növbədə olarkən axşam saatlarında Şamaxı Mərkəzi Rayon Xəstəxanasının cərrahiyyə şöbəsinə Hüseynova Yüceyfə Qulam qızı daxil olmuşdur. Bu, deməsinə görə onu evdə, ev şəraitində əqrəb dişləmişdir. Xəstə daxil olanda baş ağrısı, ürək bulanma, yerli nahiyyədə qiperemiya, ağrı bu simptomlarla daxil olmuşdur. Xəstə daxil olan kimi biz ona ürək dərmanları eritdik. Dişlənmiş nahiyyəni navakayla blokada elədik. Sonra bir qədər vena daxilinə dərmanlar köçürüldü. Xəstənin ümumi vəziyyəti nisbətən yaxşılaşdı. Lakin yenidən pis vəziyyətə düşdüyü üçün, yenidən yenə gəldiyi vəziyyətə düşdüyü üçün onu Bakı şəhəri toksikologiya mərkəzinə göndərdi.